Menstruasiya zamanı soyuq su içmək olmaz. Bunu Rusiyalı həkim Natalya Baradina deyib. Onun sözlərinə görə, aybaşı dövründə qadının cinsiyyət orqanı isti olduğu üçün bədənə soyuq su, turş və ya duzlu maddə daxil olduqda çox güclü spazma səbəb olur və bu ağrıya, qan laxtalanmasının artmasına, endometriozun irəliləməsinə, endokrin dəyişikliklərin pozulması ilə nəticələnir. Ona görə də bu dövrdə otaq temperaturunda və ya bir qədər isti su içmək məsləhət görülür. Bundan əlavə, bitki çayları, meyvə və tərəvəz kimi sağlam qidalar daxil olmaqla hormonları tənzimləməyə və ümumi menstrual sağlamlığı yaxşılaşdırmağa kömək edən qidalar istehlak edilməlidir deyə mütəxəssis məsləhət verib. Onu da qeyd edək ki, menstruasiya zamanı xanımların istifadə etdiyi gigiyenik bezlər haqqında da təəssüflər olsun ki, mənfi rəylər mövcuddur. Bezlərin ağardılmasında və ətirli olmasında istifadə edilən bir sıra kimyəvi maddələrin xanımların sağlamlığına ciddi zərər vurduğu haqqında kifayət qədər geniş araşdırmalar mövcuddur.